buradan səs gözləyirəm. Səbuhi, Eytimat, Süphan, Natiq. İzləyirlər mi sən ekran qarşısında? Nofələmdən səs gözləyirəm. Elşan qardaşımdan, Elmur qardaşımdan səs gözləyirəm. Mən deyəsən çox uzaqdan danışıram. Deyirəm, izləyirlər səni indi hal-hazırda. İzləyirlər səni hal-hazırda. Hə, izləyirlər. İzləyirsə sizə zəhmət olmasa, səsləndiyi hər bir kəs səs yollasın ona. Buyur, kimisə unutmuşsa söylə. Dədə Şəmşir uzağından səs gözləyirəm. Bir də özüm əsgərlikdə yazdığım ana şeiri özüm yazmışam. Bir də üzr istəyirəm müsbələ yətindən. Onu demək istəyirəm. O mikrofona demək istəyirsən, buna yox. Fərqi varsa, zəhmət olmasa digər mikrofonu versin səs rejissorumuz. İfa ilə deyəcəksənsə. Evigin tək oğlun, gözümün nurun. Göndərdin hərbiyə qürurla, ana. Gedim 18 ay oğul xidmət et doğmaca yurdumuz Azərbaycana. Xəstə yatağımda üşüyən zaman bir sən xəyalımdan keçirdin, ana. Gözəl əllərini qoyub gözümə gözümün yaşını silirdin, ana. Ana əziyyətindən çıxmaq olarmı? Ana əziyyətindən çıxmaq olarmı? Yox, yox, oğul dilinə gətirmə bunu. 9 ay bətnində gəzdirib, səni gəzdirə bilərsən bətnində onu. Bilsən bircə saat ömrüm qalıbdı. Ayana, onun da hamısını verərdim sənə. Bu cavan canımı qurban verərdim sənin o yuxsuz bircə gecənə. 18 ay sənin nə çəkdiyini ayana bir tək bu dünyanı yaradan bilir. Oğlun Vüsal yadına düşdüyü zaman axan göz yaşını görən kimi silir. Bütün analara canım qurban, anaların qarşısına baş əyirəm. Cəvahirdir Azərbaycan torpağı
Dağılmış her sərvətin yatağı Uca zirvələrin lalə bayrağı şəmşirə Vüsalam nə gözəldi yaroğluya Ustadı rəhmət qalan qaracan sağlı